Salam, axşamınız xeyir əziz izləyicilər, əziz Nərdivançı izləyiciləri. Sizinlə mix saatında ikinci görüşümüzdür. Xatırlayırsınızsə, birinci görüşümüz məlumat xarakterli idi. Tarix müəllimi Əsafa müəllimlə biz keçən dəfə canlı yatıxanda mix saatının məqsədi haqqında ətraflı məlumat vermişdik. Nə etmək istəyirik? Bir daha təkrar edim ki, izləməyənlər üçün mix saatının məqsədi ətrafımızda olan həmkarlarımızı, MİQ-a hazırlaşan, sertifikasiya hazırlaşan həmkarlarımıza dəstək olmaqdır. Və təbii ki, sizin dəstəkləriniz burada nəzərə alınacaq. Hansı ixtisas müəllimi burada görmək istəyirsiniz? Və həmən ixtisas müəllimləri canlıda həftədə ən azından heç olmasa iki dəfə çalışacaq edək, canlıda sizə yardımcı olacaqlar. Təbii ki, biz bu ilmiq sualların nə şəkildə düşəcəyini, hansı formatda olacağını bilmirik, amma ötən illərin təcrübəsinə dayanaraq sizə yardım etməyə çalışacaq və təbii ki, hansı suallar ki, çətinlik yaradır, hansı suallar qarışıq suallardır. İxtisas müəllimləri bunları sizə izah edəcək. Rəy bölməsində də suallarınızı ünvanlaya bilərsiniz. Təbii ki, bu dəfə coğrafiya həsr olunub saatımız. Coğrafiya müəllimləri yəqin ki, üstünlük təşkil edəcək. Amma istənilən müəllim rəy bölməsində suallarını verə bilər. Çalışacaq ki, suallarınıza cavab verək. Bu dəfə mix saatında coğrafiya, elandan da görürsünüz, coğrafiya ixtisas təhsil eləmişik. Qonağımız Nəvai Qəmbərovdur, coğrafiya müəllimi. Astara şəhərində işləyir və ölkə üzrə coğrafiya ixtisasından ölkə üzrə ən yüksək bal toplayıb və ölkə birincisidir bu ixtisas üzrə. Biz də düşünürük ki, ixtisasında peşəkar olanları, yüksək nəticəsi olanları dəvət edək və onların təcrübəsindən yararlanaq. Nəvai müəllim, xoş gördük sizi. Əvvəlcən təşəkkür edirəm bizim dəvətimizi qəbul etdiyinizə görə. Salam, hər vaxtınız xeyir olsun. Mən sizə təşəkkür edirəm ki, bu gözəl layihənizdə Nərdivançı layihəsi artıq bizim doğma layihələrimizdən biridir. Biz bu layihədə bir sıra, yəni əlbəttə ki, sizin təşəbbüsünüzdən çox gözəl işlərə qoşulmuşuq, iştirak etmişik. Bu mix saatı da dəyərli müəllimlərin yaralı yeridir. Yəni müəllimlərin işə qəbul imtahanında düşən sual tipləri, onların çətinlik dərəcələri, yəni bizim müdavimlərimizə həmişə müəyyən bir istiqamət lazım olur. Bu mix saatında da hər həftə bir ixtisas müəlliminin ixtisası barədə müəyyən suallar barədə məlumat verməsi məncə çox kömək olacaq müəllimlərin işə qəbul imtahanına hazırlaşan müdavimlər üçün. Və sizi alqışlayıram bu gözəl təşəbbüsünüzə görə. Mən sizə təşəkkür edirəm. Dəvətinizə görə çox sağ olun. Biz də bacardıqca əlimizdən gəldiyincə müəyyən sual tiplərini hazırlamışam və o suallar barəsində biraz söhbət apararıq və ümidvaram ki, bizim də kiçicik də olsa yardımımız toxunar yəni müəllimlərimizə. Çox sağ olun Nəvai müəllim. Əlbəttə biz də məqsədimiz odur ki, həmkarlarımıza nə yöndəsə dəstək olaq, istər mənəvi, istər digər yöndə və əlimizdən də gələn bu qədərdir. İnşallah inanıram ki, mix saatının da çox yardımı olacaq. Bu arada Coşqun müəllim bizi salamlayır. Salam Coşqun müəllim. Və Nəvai müəllim, izləyicilərimiz gəlir yavaş-yavaş. İstəyirsiniz siz suallara başlayın izahına və onu da xatırladım ki, videomuzu biz Nərdivançı YouTube kanalına da yerləşdirəcəyik. Yəni izləməyənlər YouTube kanalımızda da onu izləyə bilərlər. Buyurun Nəvai müəllim, siz başlayın. Rəydə də hansısa suallarınız olarsa bildirin, mən Nəvai müəllimə bildirəcəm, sualları oxuyacağım. Buyurun. Mən ümumiyyətlə müəyyən suallar
götürmüşəm. Yəni suallar öz hazırladığım suallar deyil. Sırf olaraq bu günə qədər MİQ imtahanında istifadə olunmuş testlərdir. Yəni artıq müəllimlər özü iştirak edib və bilirsiniz ki, sual kitabçası olmur MİQ imtahanında, amma müəllimlərin, elə mənim özümün təcrübəsinə əsaslanaraq, çünki mən özüm də 2 dəfə müəllimlər işə qəbul imtahanında iştirak etmişəm və həmin sırf imtahanda bu günə qədər istifadə olunan test tapşırıqlarına müəyyən nümunələr götürmüşəm ki, yəni müzakirələrimizi sırf olaraq bu günə qədər istifadə olunan testlər üzərində aparaq ki, yəni yanlış istiqamətləndirməyək müəllimlərimizi. Mən ekran paylaşımı edeyim. Ha, bu Nəvai müəllim ekran paylaşımı edənə qədər bir daha xatırladıram. Sualınız varsa istənilən mövzuda suallarınızı qeyd edə bilərsiniz, amma ixtisas tam yəni doğru bir müəllimlər suallar versə daha yaxşı olar. Benim ekranım görünür mü? Bəli, müəllim, görünür. Səidə müəllimə salam deyir. Salam Səidə müəllimə. O zaman Salam Şahmar müəllim. görüntüde Buyurun. problem yoxdursa başlayabiliriz. Yox, qaydasında görünür. Hala. Sualımız belədir, ilk sualımız. Yaponiya və Fransa dövlətlərini Kanada və Avstraliya dövlətlərindən fərqləndirən əlamət. Nəzərinizə çatdırım ki, bu 4 ölkə hər biri inkişaf etmiş ölkədir. Amma Kanada və Avstraliya, Yaponiya və Fransada müəyyən xüsusiyyətlərinə görə fərqlənir. Çünki faydalı qazıntı yataqları, yəni mineral ehtiyatlar adətən inkişaf etməkdə olan ölkələrdə daha çoxdur. Və inkişaf etmiş ölkələr adətən xam malı alır və emal məhsullarını, yəni emal sənayesi inkişaf etmiş ölkələrdə daha çox inkişaf etmişdir. Yəni onlar hazır məhsul satırlar adətən, xam mal satmırlar. Amma Kanada, Avstraliya və Cənubi Afrika Respublikası inkişaf etmiş ölkə olmasına baxmayaraq, onlarda mineral ehtiyatlar kifayət qədər çox olduğuna görə həm emal məhsulları satırlar, həm də xammal satırlar. Birinci variantımızı oxuyaq. A variantı daha çox ölkə ilə həm sərhəddir. Yaponiya ada dövlətidir. Yəni quru sərhədi yoxdur. Çay nəqliyyatı yaxşı inkişaf edib. Yaponiya, Fransa ümumiyyətlə Kanadanın özündə də şirin su ehtiyatları, yəni çaylar kifayət qədər var və Kanadanın özündə də çay nəqliyyatı inkişaf edib. Yəni Yaponiya və Fransanı fərqləndirmir Kanadadan. Sənayenin inkişafı əsasən idxal xammala əsaslanır. Bu doğru variantdır. Çünki Yaponiya və Fransanın özünün faydalı qazıntı yataqları məhduddur və əsasən idxal xammal hesabına öz emal sənayesini inkişaf etdirir. D variantında digər dövlətlərlə xarici ticarət əlaqələri dəniz nəqliyyatı ilə aparılır. Avstraliya və Kanadada da dəniz nəqliyyatı inkişaf etmişdir. Xammal ixracatına görə fərqlənir. Yenə deyirəm ki, inkişaf etmiş ölkələr adətən xammal satmır. Ona qalsa Yaponiya və Fransanın da xammal ehtiyatları qismən məhduddur. Əziz müəllimlər, qeydiyyatlarınıza götürə bilərsiniz istəsəniz, yəni ekran skrinlərdə edə bilərsiniz.
Hani sual yoksa kesek mi ikinci sualımıza? Ha, geç. Şimdi soralım. Sualımız belədir. Eyni təbii vilayətdə yerləşsə də bir-biriyle sərhəd olmayan fiziki coğrafi rayonlarımız hansılardır? Birinci variantda vulkanik yayla, ikinci variant Qanxəyirçay, üçüncü Ceyrançöl, Acnahor, dördüncü Gəncə, Abşeron, Qobustan, Qazax, Qarabağ, Qarabağ dağları, Kürarəz, Qonaqkənd və Zaqatala, Laxıc. Vulkanik yayla və Gəncə rayonu. Kiçik Qafqazda təbii vilayətinə yerləşməsinə baxmayaraq, onların bir-biriyle sərhədi yoxdur. Qanxəyirçay və Qazax, Qarabağ. Bu da Kür Dağarası vilayətində yerləşməsinə baxmayaraq hər ikisi, yəni eyni təbii vilayətdədir və bir-birinə sərhədi yoxdur. Abşeron, Qobustan və Zaqatala, Laxıc Böyük Qafqaz təbii vilayətində yerləşməsinə baxmayaraq onların da bir-birinə sərhədi yoxdur və cavabımız D variantı uyğun variantdır. Aha, növbət sonra kesə bilərsiniz yəqin ki. Bu sualımız məsələdir. Bir bölünsün 60 min miqyaslı xəritədə 25 kvadrat santimetr olan ərazi sadəcə 25% azalarsa, ərazinin həqiqi sahəsi azaldıqdan sonra nə qədər ərazi qalacaq? Ümumiyyətlə, bu miqyasda sahə məsələsidir. Biz ərazinin həqiqi sahəsini tapmaq üçün miqyasın kvadratını xəritədəki sahəyə vururuq və ərazinin həqiqi sahəsini tapırıq. İlk növbədə ərazinin xəritədəki sahəsinin 25%-nin azaldığını bizə deyir. Yəni 25 kvadrat santimetr 25% azalıb. Yəni ilk növbədə biz 25-in 25%-ni tapıb 25-dən çıxmalıyıq. Nəvai müəllim, əslində riyaziyyatı orta məktəb səviyyəsində bilən müəllimlər bunu tətbiq edib rahatlığı tapa bilərlər. Yəni bu həm də Bəli. riyazi məsələdir. Bəli, coğrafya riyaziyyat meyilli bir fəndir. Yəni arazi coğrafya məsələləri riyaziyyatla çox bağlıdır. Çünki miqyas 6-cı sinifdə filan keçilir orta Bəli. məktəbdə. Və tapırıq ki, 25% azaldıqdan sonra obyektin xəritədəki sahəsi 18 tam %75 olur. Və 18 tam %75'i de miqyasımızı kilometre çeviririk. Yani bir bölünsün 60 bin, 100 bine bölürük. O dedir 1 santimetrede 0 tam 10.6 kilometre. Ve miqyasın kvadratına vururuk. Yani 0 tam 10.6'nın kvadratını 18 tam %75'e vururuk. Cevabımız dedir 6 tam %75 C variantı doğru cevaptır. Bu sualımızda iqtisadi terminlerden danışır. İqtisadi terminler təmərküzləşmə, kooperativləşmə və kombinləşmə. Təmərküzləşmə istehsalın iri müəssisələrdə cəmlənməsinə deyilir. Və əgər istehsal müəssisələri kiçik ərazidə cəmləşibsə, buna ərazi təmərküzləşməsi deyilir. Bizim ölkəmizdə Abşeronda bunu görmək mümkündür. Kooperativləşmə.
Kooperativləşmə bir məhsulun istehsalında bir neçə müəssisənin birgə fəaliyyətinə deyilir. Məsələn, Azərbaycanda avtomobil zavodları fəaliyyət göstərir. Gəncədə, Naxçıvanda, Neftçalada və bu zavodlar müəyyən ölkələrin müəssisələri ilə əlaqə qurur. Məsələn, Gəncə traktor zavodu Belarusiyadan ya Rusiyadan hissələri alır və traktorları istehsal edir. Yəni ikinci kooperativləşmə B variantına. Bir də hazır məhsul istehsalında iştirak edən müəssisələr arasındakı əlaqəyə deyilir. Bayaq da onu izahatını verdim. Kombinləşmə isə ümumiyyətlə vahid ərazidə, bir ərazidə məhsulu tam emal edən müəssisələrin, yəni qarşılıqlı əlaqədə məhsulun tam emal prosesini həyata keçirən müəssisələrin bir ərazidə birləşməsidir. Məsələn, bunu biz metallurgiya sənayesində çox görə bilərik. Metallurgiya sənayesində filizin çıxarılması, saflaşdırılması, çuğun, poladın alınması, əridilməsi və boru prokat istehsalı və digər metal konstruksiyaların alınmasını misal olaraq göstərə bilərik. Sual var mı? Nəvai müəllim, Şahman müəllim belə bir sual yazıb. Təməl küzləşmə inhisar prosesi əsasında yaranır ya ikisi? Ne zaman lan? Şahman müəllim belə bir sual yazıb. Təməl küzləşmə inhisar prosesi əsasında yaranır ya ikisinə? Ümumiyyətlə, təmərküzləşmə inhisarçılığa yol vermir. Ümumiyyətlə, ərazidə müəssisələrin səmərəli yerləşdirilməsinə imkan yaradır. Bu arada Fazıl müəllim yazıb, uğurlar, çox gözəl izah edirsiniz. Təşəkkürlər. Salamlayan yoldaşları da hamısı salamlayırıq. Minnətdarıq izlədiyinizə görə. Buyurun müəllim, davam edək. Aha, bu da sizin dediğiniz kimi riyaziyyatla bağlı olan bir məsələdir. Müəssisənin illik fəaliyyəti üçün 30 ton daş kömürü tələb edilir. Müəssisənin fəaliyyəti üçün lazım olan enerjini əldə etmək üçün neçə ton neft yandırılmalıdır? Bunun üçün bizim enerji vadilərimizi, yəni kömürün, təbii qazın, yanar şistin, neftin hər birinin yandırılmasından ayrı miqdarda enerji ayrılır. Məsələn, şərti yanacaq vahidi 1 kiloqram daş kömürün yandırılmasından alınan enerji 7000 kilokalori olaraq qəbul edilmişdir və bu da bir vahid deməkdir. Yəni 7000 kilokalori bir vahid şərti yanacaq vahidi kimi qəbul olunmuşdur. Biz bu məsələni iki yolla həll edə bilərik. Birincisində biraz daha böyük rəqəmlərlə işləməli olacağıq. Çünki yəni 30 ton 1 kiloqram daş kömürdən 7000 kilokalori enerji alırıqsa, həmin enerjini nə qədər neftin yandırılmasından almalıyıq? Biz yəni 30 tonu 7000 kilokaloriyə vurub və 1 kilogram, yəni 1 litr neftdən alınan enerji isə 10.500 kilokaloridir. Yəni 10.500-ə bölərik. Bu biraz böyük bir rəqəmlərlə işləməli olacağımız üçün səmərəli yol deyil. Və biz nə edirik? Bayaq dedim ki, 1 kilogram kömürün yandırılmasından 7.000 kilokalori enerji ayrılır və bu da bir vahid deməkdir. 1 litr neftin yanmasından isə 10.500 kilokalori enerji ayrılır. Bu da 1,5 vahid deməkdir. Yəni biz 30-u bir vahidə vurub 1,5-ə bölsək, taparıq ki, 30 ton kömürün yanmasından alınan enerjini 20 ton
neftin yanmasından çok asanlıkla elde edə bilərik. Əziz həmkarlar, bu arada yenə xatırladırım, suallarınız varsa qeyd edə bilərsiniz. Qeydiyyatlarınızı götürün. Buyurun mənim. Burada sektorlar barədə bir sual verilib. Təsərrüfatda ümumiyyətlə 4 sektor var. Hasilat, emal, xidmət və informasiya, yəni ən müasir sektor, 4-cü sektor ən yüksək inkişaf etmiş ölkələrdir. Ümumiyyətlə 1-ci sektor adətən kasıb ölkələrdə, inkişaf etməkdə olan ölkələrdə. 2 və 3-cü sektorlar, 3-cü və 4-cü sektorlar inkişaf etmiş ölkələrdə. 2-ci sektorda sənayenin inkişaf etdiyi, inkişaf etmiş ölkələrdə və güclü təsərrüfata malik olan, güclü sənayeyə malik olan, inkişaf etməkdə olan ölkələrdə də var. Niderland və Yaponiyada zəif inkişaf etmişdir. Yəni, bu Niderland və Yaponiyada zəif inkişaf edən sektor birinci sektordur. Çünki inkişaf etmiş ölkələrdə hasilat sənayesi nisbətən zəif inkişaf edib. Adətən emal sənayesi daha çox inkişaf etmişdir. Sonra B variantı, etinin nailiyyətləri tətbiq olunur. Etinin nailiyyətləri hazırda həm hasilat sənayesinə eti, riski, elmi, texniki inqilabdır və bu da hal-hazırda, müasir dövrdə təsərrüfatın bütün sahələrinə tətbiq olunur. Yəni, həm birinci sektora, həm ikinci sektora tətbiq olunur. Mali və Niger'də zəif inkişaf etmişdir. Mali və Niger kasıb ölkələrdir, geri qalmış ölkələrdir və ona görə də bu ikinci sektora aid edəcəyik biz bu C variantını. D variantını oxuyuruq. Müəssisənin fəaliyyəti əsasən idxal xammalı əsaslanır. İnkişaf etmiş ölkələr emal sənayesini əsasən idxal xammal üzərində qururlar. Çünki özlərinin yerli xammal ehtiyatları məhduddur. Bu da ikinci sektora aid olacaq. Y variantına baxırıq. İstehsal edilən məhsullar digər sahələrdə xammal kimi istifadə edilir. Hasilat sənayesi bizi xammalla təmin edən bir sənayedir və hasilat sənayesindən əldə olunan məhsullar təsərrüfatın sahələrini, yəni emal sənayesinin xammal təminatını ödəməyə imkan verir. Bu da birinci sektora aid olacaq. Tərkibinə maddi istehsal sahələri daxildir. Ümumiyyətlə, təsərrüfat istehsal sahələri iki cür olur, maddi və qeyri-maddi. Maddi əsasən hasilat və emal sənayesi nəzərdə tutulur. Qeyri-maddi əsasən xidmət sahələri aiddir və bu da ortaq olaraq hər ikisinə aid olacaq. Çünki həm birinci sektor, həm ikinci sektor maddi istehsal sahələrini özünə daxil edir. Mənim səsim gəlirmi? Bəli, bəli. Şəlalə müəllimə yazıb, bu sual mənə düşmüşdü. Bəli, mən özüm də dedim ki, bu özümün tərtib etdiyi suallar deyil. Mən sırf bu MİQ imtihanında düşən suallardan istifadə etməyi daha doğru gördüm. Çünki hal-hazırda bugünə qədər istifadə olunan suallar üzərindən geçsək daha uyğun olar. Çünki hər hansı bir müəllimin hazırladığı sual
kimi üçünsə standartdan kənar ola bilər, kimi üçünsə çətin ola bilər, kimi deyə bilər ki, məsələn, müəllimin bugünkü izahı ancaq proqramdan kənar oldu. Yəni bu bizə bunu öyrənmək zaten lazım deyildi. Ona görə mən sırf olaraq bugünə qədər qəbul imtahanında, yəni MIG'in imtahanında düşən suallardan istifadə etməyi daha doğru gördüm. Düz edirsiniz. Aslında bizim de məqsədimiz evvelden belə idi ki, ötən illerin təcrübəsindən yararlanaq ve hansı ki o çətin testler olur ya testler biraz qarışıq olur filan onları izah edək üstündən keçək ki növbəti illerde buna oxşar suallar düşəndə çətini çəkməsinlər. Dördüncü sual. Ala dil xəritədə qeyd edilmiş ölkələrdən Ala dil təşkilatına üzv olanları seçin. Ala dil təşkilatı 1969-cu ildə təsis edilmiş bir təşkilatdır. Və həmin təşkilata əsasən Latın Amerikası və And ölkələri aiddir. Və bizim burada cavabımız 2, 4, 5. Yəni Meksika, Braziliya, Argentina, Aladi Təşkilatının üzvüdür. Yəni qısa bir sualdır. Bu biraz uzun bir məsələdir. Məsələ də bilirsiniz ki, bir sıra müəllimin ya bir şəxsin yaralı yeridir. Coğrafyanın da içinə riyaziyyat çox geniş bir miqyasda daxil olub son illərdə. Nəvai müəllim, ötən sualdan bir dənə sual veriblər. Nə məqsədə bir təşkilat yaranmışdı? Bəs Ümumiyyətlə, onu... Latin Amerikası ölkələri arasında ticarət əlaqələrini qurmaq məqsədi ilə təşkil etmişlər o təşkilatı. Aha. Buyurun, davam edin. Əslində, müəllimlər yanlarında dəftər rütsku olsa, siz deyəndə qeyd eləsələr daha yaxşı olar. Bəli. Çünki məsələ belədir, mütləq yazılmalıdır da. Bəli. Məsələn, görürsünüz müəllim. Bəli, görünür. Məsələmiz belədir. 2016-cı ildə ölkə əhalisi 72,5 milyon nəfər. Hər 1000 nəfərə təbii artım 14 nəfər olmuşdu. Mexaniki hərəkət nəticəsində ölkə əhalisi bir ildə 75 min nəfər azalmışdır. Təbii artım və mexaniki hərəkətin bu göstəriciləri dəyişməzsə, 2021-ci il üçün əhalinin sayını təxmin edin. Ümumiyyətlə, ölkə əhalisi iki yolla artır və ya azalır. Biri təbii artım hesabınadır. Təbii artım doğulanlarla ölənlər arasındakı fərqdir. Bəzi ölkələr var ki, əsasən məsələn, Almaniya, Rusiya, Ukrayna, Belarus və s. ölkələrdə təbii azalma belə gedir. Yəni, ölənlər artıq doğulanlardan çoxdur. Təbii artımın aşağı düşməsi buna səbəbdir. Mexaniki hərəkət isə miqrasiyadır. Ölkəyə əgər gələnlər, gedənlərdən çoxdursa, bu ölkə əhalisinin sayının artmasına. Gedənlər, gələnlərdən çoxdursa, bu da ölkə əhalisinin sayının azalmasına səbəb olur. Və bizə burada deyir ki, təbii artım və mexaniki hərəkətin göstəriciləri dəyişməzsə, yəni ölkədən ildə 75 min nəfər gedir. İlk növbədə tapmalıyıq ki, 5 ildən sonra, çünki 2016-cı ildən 2021-ci ilə qədər olan tarixi bizə verir. Yəni 5 illik bir tarixdir. 5 ildə ölkə əhalisi nə qədər azalacaq? 5-i vururuq 75 minə. Deməli, tapırıq ki, 5 ildən sonra ölkə əhalisi 375 min nəfər azalacaq. Bunu yadımızda saxlayırıq, yazırıq bir kənara. Keçirik təbii artıma. Ölkə əhalisinin sayı
72,5 milyon nəfər. Yəni 72 milyon 500 min nəfər. Təbii artım hər min nəfərə 14 nəfərdir. Biz təbii artımın kəmiyyətinə görə əhalinin mütləq artımını tapmalıyıq. Bunun üçün əhalinin ümumi sayını minə bölüb təbii artım kəmiyyətinə vurmalıyıq. Yəni 72,5 milyonu minə bölüb 14-ə vurmalıyıq. Və tapırıq ki, ölkə əhalisi bir il ərzində təbii artım hesabına 1 milyon 15 min nəfər artır. Bəs 5 ilə nə qədər artar? Təbii artımı da vururuq 5-ə. Və tapırıq ki, ölkə əhalisi 5 ildən sonra 5 milyon 75 min nəfər artır. Və bizdən 5 il sonra əhalinin sayını istəyirdi. Və görürük ki, əhali təbii artım hesabına 5 milyon 75 min nəfər artır. Və ölkədən gedən miqrantlar sayəsində də əhalinin sayı 375 min nəfər azalır. Deməli, ölkə əhalisi 5 ildən sonra 5 milyon 75 mindən 375 mini çıxırıq, ölkə əhalisinin nə qədər artdığını tapırıq. Və tapırıq ki, ölkə əhalisi 4 milyon 700 min, yəni 4,7 milyon nəfər artacaq 5 ildən sonra. Və həmin rəqəmi də əvvəlki sayın üzərinə gəlirik. Yəni 4 milyon 700 mini 72,5 milyon üzərinə gəlirik. O da edəcək 77,2 milyon doğru cavab B variantıdır. Sual var mı mənim? Xeyr, hələ ki yazılar, izahlar çox gözəldir. Burada da yenə bir məsələ ilə qarşınızdayıq. Çünki imtahanların, hardasa bir suallarının 30% məsələdən ibarət olur. Ümumdaxili məhsul və ümummilli məhsul anlayışlarına ilk növbədə toxunaq. Ümumdaxili məhsul nədir? Ümummilli məhsul nədir? Bunların hər ikisinin ortaq hissəsi hansıdır? Ümumdaxili məhsul ölkənin daxilində yerli və xarici şirkətlərin birgə istehsal etdiyi məhsulların cəmidir. Yəni, ölkə sərhədləri daxilində istər Azərbaycanlıya, istər və hansı bir xariciyə məxsus olan şirkətlərin cəmi. Bəs ümummilli məhsul nədir? Ümummilli məhsul ölkənin daxilində və ölkənin xaricində yerli şirkətlərin cəmidir. Deməli, ümummilli məhsulla ümumdaxili məhsulun ortaq hissəsi ölkə daxilində yerli şirkətdir. Və biz bu İkisinə görə bir Venn diaqramı qursaq, ortaq hissələrini, fərqli hissələrini ayırsaq, asanlıqla bu məsələni həll edə bilərik.
Ümumdaxili məhsul 122 milyard. Ümumilli məhsul 135 milyard. Və ümummilli məhsulun ölkə xaricindəki payı 25 faizdir. Deməli, ölkə daxilindəki payı 75 faizdir. Və biz 135-in 75 faizini taparaq, ümummilli məhsulun ölkə daxilindəki payını tapa bilərik. O da 101 tam %25 milyard dollarıdır. Mən də bayaq demişdim ki, ümummilli məhsulla ümumdaxili məhsulun ortaq hissəsi bizim bu tapdığımız ölkə daxilində yerli şirkətdir. Yəni 101 tam %25 milyard dollar. Ümumdaxili məhsulun da digər bir hissəsi ölkə daxilində xarici şirkətlər olduğunu bilərək 122 milyarddan ölkə daxilindəki yerli şirkətin həcmini çıxsaq, yəni 101 tam %25-i çıxsaq, yerdə qalan 20 tam %75 milyard ÜDM-nin həcmində xarici şirkətlərin payı olacaqdır. Cavab E variantı. Sual var mı müəllim? Xeyr, hələ ki yoxdur. Buyurun, siz davam edin. Burada dil ailələrinə aid olan bir sual qarşımızdadır. Roman dil qrupuna aid olan əlamətləri seçin. Roman dil qrupu əsasən Hind-Avropa dil ailəsinin dil qruplarından biridir. Əsasən Cənubi Avropa ölkələri, İspan, Portuqal, İtalyan, və Latin Amerikasının əhalisi bu dillərdə danışır. Çünki Latin Amerikasının da əhalisi, bilirsiniz ki, Avropalıların, yəni İspan Portuqalların müstəmləkəsi olmuşdur və o ərazidə yaşayan xalqlar da hal-hazırda İspan Portuqalların törəmələridir. Yerli əhali Avropalılar tərəfindən demək olar ki, qırılmışdır. Hind-Avropa dil ailəsinə aiddir. Bu doğru variantdır. Roman dil qrupu Hind-Avropa dil ailəsinin qruplarından biridir. İspan, Portuqal, İtalyan dilləri daxildir. Bu da doğru variantdır. Yalnız Qərb yarımkürəsində yayılmışdır. Bu yanlış bir variantdır. Çünki həmin Roman dil qrupunun yayıldığı ölkələrdə, yəni Roman dil qrupunda danışan ölkələr şərq yarımkürəsində də vardır. Latin Amerikasının əksər xalqları bu dil qrupuna daxildir. Bəli, Latin Amerikasının əksər ölkələri İspan-Portuqal dillərində danışır və onların yerli dili də dövlət dili də daha doğrusu bu dillərdir. Rus, Bolqar, Polyak bunlar əsasən Slavyan dil qrupuna aid olan dillərdir. Yəni, Roman dil qrupuna aid deyildir. Burada da cavab 1, 2 və 4 A variantı doğru cavabdır. Belə bir sual var. Biosfer bölməsinə aid olan bir sualdır. Biogen mərhələsinə aid deyil. Ümumiyyətlə, yer kürəsində 3 mərhələ olmuşdur. Canlı, aləmi, inkişaf dövrlərinə nəzər salsaq. Biogenə qədərki mərhələ, biogen mərhələ və müasir antropogen mərhələ. Biogenə qədərki mərhələ əsasən kriptozoy eonunda
olan dövrü əhatə edir. Ən çox davam edən mərhələdir. 3 milyard il davam etmişdir. Əsasən onurğasız canlılar formalaşmışdır, bakteriyalar. Biogen mərhələdə yerin canlı, yəni bioloji ehtiyatları formalaşmışdır. 580 milyon il davam edən bir mərhələdir. Üzvü süxurların toplanması. Üzvü süxurların toplanması biogen mərhələyə aiddir. Çünki üzvü süxurlar məhv olmuş canlı orqanizm qalıqlarından yaranan süxurlardır və bu da biogen mərhələyə aiddir. Karbon qazının miqdarı biogen mərhələdən əvvəl, yəni biogenə qədərki dövrdə indikindən dəfələrlə çox olmuşdur. Canlı aləm təbəqəsi formalaşdıqdan sonra yer kürəsində oksigenin miqdarı artmışdır. Yəni, ikini biz götürərik, çünki aid olmayan bir variant istəyir bizdən. Bitki və heyvanat aləminin növ tərkibi zənginləşmişdir. Bu da doğru cavabdır, çünki biogen mərhələdə bitki və heyvanlar aləminin növ tərkibi zənginləşmişdir. Torpaq örtüyü yenicə əmələ gəlməyə başladı. Xeyr, torpaq örtüyü biogenə qədər ki mərhələdə əmələ gəlməyə başlamışdır. Ekoloji problemlərin artması. Xeyr, ekoloji problemlər antropogen mərhələdə, yəni son müasir mərhələdə artmağa başlamışdır. Bitkilərin inkişafı ilə atmosferdə oksigenin payının artması. Bəli, bu doğru cavabdır, çünki bitkilər inkişaf etdikdən sonra atmosferdə sərbəst oksigen qazının miqdarı artmağa başladı. Deməli, burada cavab olacaq 2, 4 və 5 D variantı doğru cavabdır. Elçin müəllim, mənə elə gəlir ki, kifayət edər, müəllimləri də çox yormayaq. Sualı olan müəllimlər varsa, bizə müraciət eləsin. Əlbəttə, yetər qədər izahat verdiniz, təşəkkürlər. Xatırladım, video yazı bizim Nərdivansı YouTube kanalında yerləşəcək. Oradan da izləyə bilərsiniz videonu. Suallarınız olarsa təbii ki, bizə də yaza bilərsiniz, rəy bölməsinə yaza bilərsiniz, Nəvai müəllimə də müraciət edə bilərsiniz. Növbəti mix saatımızda hansı ixtisas müəllimini görmək istəyirsinizsə, onu da bizə yaza bilərsiniz. Biz təbii ki, ən çox tələb olunan ixtisas müəllimin dəvət edərik mix saatına. Nəvai müəllim, bir daha təşəkkür edirəm sizə. Deyəsən, sual olan müəllim yoxdur. Təşəkkürlər gözəl izahınıza görə, çünki rəylərdə yazırdılar, çox sadə izah verməliyim. Minnətdaram. Biz izləyənlərə də təşəkkür edirəm ki, sona qədər bizi izlədilər. Ümid edirik ki, müəyyən qədər sizə yardımcı ola bildik. Mən təşəkkür edirəm Elsin müəllim. Sizin gözəl təşəbbüsünüzə görə iştirak edən müəllimlərimizə çox təşəkkür edirəm. Ümidvaram ki, çox kiçik də olsa mənim də yardımım toxuna bildi müəllimlərimizə. Və hər birinə uğurlar arzulayıram imtahanlarda, indi məndən işə qəbul imtahanından, sertifikasiya imtahanlarına kim hazırlaşırsa, ixtisasından asılı olmayaraq uğurlar arzulayıram və kimin nə sualı var, nə çətinliyi var, maraqlandıran hər hansı bir mövzu haqqında təbii ki, coğrafiyadan söhbət gedir. Mən də əlimdən gəldiyincə kömək etməyə hazıram. Sizə, Nərdivançı ailəsinə təşəkkür edirəm. Dəvətinizə görə minnətdaram. Bir daha təşəkkürlər. İnşallah növbəti mix saatında görüşənə qədər. Çox sağ olun.